Livanın müvəqqəti baş naziri Nəcib Mikati İsraili qətlə son qoymağa çağırıb. Onun sözlərinə görə hazırda əsas məqsəd dağıntı və ölümlərin qarşısını almaqdır. Nəcib Mikati vurğulayıb ki, mülki əhali bu müharibənin bir parçası olmamalıdır. Baş nazir rəsmi danışıqların önəmini də vurğulayıb. Mən Livan adından danışıram. Dağıntılara, ölümlərə səbəb olan hücumlar dayandırılmalıdır. Ölkənin təhlükəsizliyi hazırda mənim üçün prioritetdir və bunun üçün çalışıram. Bunu əvvəl demişəm, yenə də deyirəm. Nəyə görə 1701 saylı qətnaməyə əməl olunmur? Bu qanun hələ də qüvvədədir. Hizbullah da bu hökumətin bir hissəsidir. Məncə onların heç bir tərəddüdü yoxdur və razıdırlar. Biz cənubda baş verən döyüşləri başa düşürük, amma mülki əhali, günahsız insanlar hədəfə alınmamalıdır.